Gəncə şəhər Baş Polis İdarəsinin və onun tabeli qurumlarının əməkdaşları tərəfindən aparılan araşdırmalar zamanı şəhər sakini Orxan Məmmədovun koronavirus testinin nəticəsi pozitiv çıxması, özünü təcrid edərək yaşadığı evdən müalicə almalı olduğu halda şəhər ərazisində fəaliyyət göstərən avto yuma məntəqəsinə gələrək orada əmək fəaliyyəti ilə məşğul olması aşkarlanıb. Polis əməkdaşları tibbi prosedurlar gözlənilməklə onu yaşadığı evə göndərib. Bundan başqa şəhər Baş Polis İdarəsinin əməkdaşları şəhər ərazisində ...dəki stasionar posta xidmət aparan zaman şəhər sakini Elnurə Verdiyevanın da təcrid qaydalarına riayət etməyərək sağalmadan yaşadığı evi tərk etməsini aşkar edib. Həmin vətəndaş da yaşadığı evə göndərilib. Davam etdirilən tədbirlər nəticəsində şəhər sakini Sənan Hacıyevində yaşadığı ünvanı tərk etməsi və beləliklə COVID-19 virusunun yayılmasına şərait yaratması aşkar edilib. Polis əməkdaşları tibbi prosedurlar gözləməklə onu yaşadığı evə göndərib. Qeyd edək ki, koronavirus pandemiyasının qarşısının alınması məqsədi ilə aparılan tədbirlər nəticəsində Gəncə şəhərində ümumi 30 nəfərin xəstəliyə yoluxduğu halda yaşayış yerini tərk etməsi aşkarlanıb ki, həmin şəxslər barəsində Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin 139.1 Epidemiya əleyhinə rejimin sanitariya gigiyena və ya karantin rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanıb. Araşdırmalar davam etdirilir.